Mesela 5f(x) beraberdir x'te gel 1 bölü x 1 olarsa 2026 defa f'in superpozisiyası 2026 nöqtəsində bərabərdir sual. Sadəlik üçün f və s. f x dəri bu say n sayda f nx ilə işarə edirəm. Və n-ə qiymətlər verir. n1 olanda f1x bərabər olacaq elə fx-in özünə. N-ə 2 qiymət verirəm. f2x nə deməkdir? F-in öz-özünə superpozisiyası deməkdir. Bu bərabərdir. Funksiyada x-in yerinə funksiyanın qiymətini yazıram. Olacaq x-in yerinə yazanda x-də gəl 1 bölə x çıxaq 1, üstə gəl 1, x-də gəl 1 bölə x çıxaq 1 çıxaq 1. Bunu sadələşdirirəm. Alıram x-də gəl 1, üstə gəl x çıxaq 1, x-də gəl 1 çıxaq x, üstə gəl 1. X minus 1'lər ixtisar oldu. Burada sadələşdiririk. Sadələşdiririk, alırıq. 2x bölək 2 alınır x-ə. Deməli, cavab bu halda f2x bərabər oldu x-ə. Bunu qeyd edirik. Və f3x nə deməkdir? F-in 3 dəfə öz-özünə superpozisiyası. Və buradan görünür ki, f(x) isə burada tapmışam artıq x-ə bərabər. Bu elə bərabər oldu f(x)in özünə. f4'ü tapıram. Bunu o deməkdir ki, f(x) bu bərabərdir. f3'ün qiyməti bu f(x)dir. f4x də f(x)ə bərabər oldu. Deməli, onda bu bərabər oldu. X-in qiymətinə f(x) verir bu. Bu da ki x-ə bərabərdir. Deməli, qanuna uyğunluq tapdıq ki, f(n)x bərabərdir. f(x)in özünə, fikir versəniz görərsiniz, f(x)in özünə n tək olanda, x-ə bərabərdir, n cüt olanda. Bizdə də n cütdür. Onda f 2026'da elə bu ifadə deməkdir. 2026 elə bərabərdir. X olduğundan x-də də 2026'nın özünə bərabərdir. Bu mürəkkəb funksiyanın 2026 nöqtəsindəki qiyməti 2026'ya bərabərdir.